Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Beynində şiş aşkarlanan əməkdar artist Günzalı Əliyevanın son halı sevənlərini kədərləndirib. Olay yazır ki, sənətçi bizimlə sən verilişinə görüntülü bağlantı ilə qoşulub. Onu görənlər gözyaşlarını saxlaya bilməyib. Proqramda ekspert qismində iştirak edən xalq artisti Şamil Süleymanov isə aktrisanın bu halına üzülərək özünü pis hiss etdiyi üçün efiri tərk edib.